5-15 yaş dövrü uşağın məktəb dövrüdür və bu dövrdə uşaqlarda müxtəlif şikayətlər qeyd edilə bilir. Bunlara dərsin zəif olması, hiperaktivlik, diqqət yayınlığı, davranış pozunluqları aid ola bilər və bir də müxtəlif epileptik sindromları aid edə bilərik. Bu dövrdə rast gəlinən sindromlardan həm xoşxassəli, həm bədxassəli epileptik sindromlar qeyd edilə bilir ki, bunları elektroensefalogramma ilə dəqiq diaqnoz qoymaq olur. 12-13 yaşlarda uşaqların ergənlik dövrü sayılır, yəni pubertat yaş dövrüdür ki, bu dövrdə də müxtəlif paroksimal hallarda uşaqlar bəzən bu dövrü keçirə bilirlər. Bunların da patoloji və ya fizioloji olaraq bir-birindən ayırt etmək üçün elektroensefalogramma müayinəsini aparmaq çox məsləhətlidir.